Milli Məclisinin növbədən kənar plenar iclasında 2022-ci il dövlət büdcəsi haqqında qanununa yenidən baxılıb. Dəyişikliyə görə bu ilin dövlət büdcəsinin gəlirləri 29 milyard, xərcləri isə 32 milyard manat proqnozlaşdırılır. Büdcə kəsri isə 3 milyard manat təşkil edəcək. Büdcə gəlirlərinin 53,2% neft sektorunun, 46,8% qeyri-neft sektorunun payına düşəcək. Ümumi xərclərin 62,7% cari xərclərə, 31,8% əsaslı xərclərə, 5,5% dövlət borcuna xidmətlərlə bağlı xərclərə yönəldiləcək. Dövlət büdcəsində bu il üçün neftin bir barelinin qiyməti 50 dollar götürülsə də, bu ilin 5 ayında Azerlight markalı xam neftin bir barelinin orta ixrac qiyməti 106 dollara bərabər olub. Bu isə büdcə gəlirlərinin hesablanması üçün istinad götürülən qiymətdən 2 dəfə artıqdır. Cari ilin sonuna ümumi daxili məhsulu nominal ifadədə 115,4 milyard manata, real artım sürətinin 5,5%-ə, qeyri neft ödəyimin 65,7 milyard manata qədər artacağı, ham neftin bir barelinin orta illik qiymətinin 85 ABŞ dolları, orta illik inflasiyasının səviyyəsini 12,5% səviyyəsində olacağı proqnozlaşdırılır. Qəbul edilən qeyri neft sektorunun dövlət büdcəsinin gəlirlərindəki payı 6 milyard 353 milyon manata çatmışdır. Büdcədə edilən dəyişikliyə görə dövlət vəsaitinin 2 milyard 986 milyon manatı yeni xərclər üçün nəzərdə tutulur. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında yol nəqliyyat infrastrukturunun yaradılması və ölkənin digər regionlarında nəqliyyat kommunikasiya infrastrukturlarının təkmilləşdirilməsi üzrə layihələr yeni xərclərə aiddir və bunun üçün 1 milyard 477 milyon manat vəsait ayrılacaq. Digər sahələrə ayrılan vəsaitlərə gəlincə, vətən müharibəsi zamanı zərər çəkmiş yaşayış və qeyri-yaşayış sahələrinin bərpası və yenidən qurulması və digər yaşayış məntəqələri üzrə tədbirlərin maliyyələşdirilməsi üçün 34 milyon manat. Əmək pensiyaları üzrə maddi yardım, əmək haqqı və sosial müavinətlər üzrə ödənişlərin maliyyələşdirilməsi üçün 519 milyon manat. Ərzaq təhlükəsizliyi üzrə tədbirlər üçün əlavə ehtiyatın yaradılması üçün 193 milyon manat. Sahibkarlığın inkişafı ilə bağlı tədbirlərin dəstəklənməsi üçün 163 milyon manat. Bir sıra zəruri kommunal və kommunikasiya xərclərinin təmin edilməsi üçün 42 milyon manat vəsait nəzərdə tutulur. Hesablama Palatasının sədri Vüqar Gülməmmədov isə büdcə qanunvericiliyində müəyyən boşluqların olduğunu bildirdi və qeyd etdi ki, bu boşluqların aradan qaldırılması üçün onların təklifləri var. Büdcə sistemi tənzimləyən mövcud qanunvericilikdə olan bəzi uyğunsuzluqların aradan qaldırılması, eyni zamanda qabaqcıl təcrübəyə uyğun fiskal sahəyə dair yeni yanaşmaları ehtiva edən büdcə məcəlləsi ilə bağlı təkliflərimizi, ilkin təkliflərimizi Maliyyə Nazirliyinə təqdim etmiş. Bu təklifləri Milli Məclisə də təqdim etməyi nəzərdə tuturuq. Plenar iclasda millət vəkilləri təhsillə bağlı məsələyə də toxundular. Millət vəkili Fazil Mustafa dərslərin sentyabrın 1-i yox, 15-i başlamasının faydasız olduğunu bildirdi. Müəllimlərin məzuniyyət dövrü qurtarır. Müəllimlər sentyabrın 15-nə qədər maaş alırlar. Azərbaycan müəlliminə nə qədər yüksək maaş versən, halal xoşlarıdır. Amma sentyabrın 1-indən bu maaşı versəz, daha yaxşı olmaz mı? Elə dərs dediyi müddətə maaş alsın da. Demə bizdə əsaslandırırlar ki, 15-indən başlamalıdır, havalar isti olur. Bizdə bu zehniyyətdə olan adamları göndərsəz Afrikada hansı ölkədə nazir olmağa, onlar Afrikada ümumiyyətlə tədrisi qadağan eləyərlər ki, Afrikada hər gün istidir də. Milli Məclisin plenar iclasında 20 məsələ müzakirəyə çıxarılaraq qəbul edildi. Zümrüd İbrahimova, Teymur Hüseynli, ATV Xəbər.